Ermənistan baş naziri Nikol Paşinyan Sünik bölgəsinə gizli səfər edib. Bu barədə erməni kütləvi informasiya vasitələri məlumat yayıb. Bildirilir ki, Paşinyanla yanaşı ABŞ-ın Ermənistandakı səfiri də Sünikdə olub. Nikol Paşinyan gözlənilmədən Sünikə gedib. Sünikdə bu ziyarət barədə heç kimə məlumat verilməyib. İnsanlar burada təşviş içindədirlər və fərqli fərziyyələr irəli sürürlər. Onlardan biri də Paşinyanın sərhəddə gecə saatlarında görüş keçirməyə hazırlaşmasıdır. Maraqlıdır ki, təsadüf nəticəsində Prezident Armen Sarkisyan da artıq bir neçə gündür ki, Sünikdədir. Dünəndən bəri ABŞ səfiri Lynn Tracy Sünikə gəlib. O dünən Sisyanın meri ilə görüşüb və müharibədən sonraki dövrdə buradakı insanların durumu ilə maraqlanıb. Sünikdə sakinlər belə hesab edirlər ki, Ermənistan rəhbərliyi ilə ABŞ səfirinin eyni vaxtda həssas bölgədə peyda olması təsadüfü deyil. Onların bu ərazilərə gözlənilməz səfərinin arxasında hansısa arzuolunmaz maraqlar dayanır. Məlumatda qeyd olunub. Az əvvəl isə Paşinyan sürpriz səfəri zamanı xoşagəlməz vəziyyətlə qarşılanır. Belə ki, vətəndaşlar onu Nikol xaindir, Nikol türkdür şüarları ilə qarşılayıblar. Etiraz aksiyası polislərlə sakinlər arasında davaya çevrilib. Sakinlər Paşinyanın şəhər meydanına girməsinin qarşısını almağa çalışıblar. Paşinyan Mehri şəhəri boyunca yürüş keçirməyə çalışıb. Baş nazir çox sayda təhlükəsizlik işçisinin müşayiəti ilə şəhərdə gəzib. Lakin yerli sakinlər Paşinyana lənət və təhqir dolu söyüşlər yağdıraraq onun Mehridən çıxmasını tələb ediblər.